Multikultural dəyərləri, mədəni müxtəlifliyi və tolerantlıq ənənələrini dünyaya təqdim edən ölkəmiz bu dəfə 300-dən artıq beynəlxalq iştirakçını Bakıda topladı. Bakı Yaradıcı Həftə 2025 ölkəmizin mədəniyyət platformasında artan rolunu bir daha göstərir. İET Mədəniyyət Festivalı yalnız bir mədəniyyət festivalı deyil. O həm də yaradıcı əlaqələrin inkişafı, beynəlxalq əməkdaşlıqların genişləndirilməsi, həmçinin də yeni əlaqələrin qurulması baxımından mühüm platformadır. Mərasimdə festivalın birlik, dialoq və mədəni yaxınlaşmanın real təcəssümünə çevrildiyi vurğulandı. Mədəniyyət festivalının Bakıda keçirilməsi bütün İslam dünyasının yaradıcı nümayəndələri üçün dialoq, tərəfdaşlıq və yeni ideyalar platforması rolunu oynayacaq. Həmçinin 40-dan çox ölkədən 300-dən artıq beynəlxalq iştirakçının, 5000-dən çox ziyarətçinin qatılacağı bu tədbir əlaqələrin genişlənməsinə və inkişafına mühüm töhfə verəcək. Sonra Mövlanə Cəlaləddin Ruminin Zaman dairəsindən çıx, sevgi dairəsinə daxil ol kəlamı üzərində qurulan konseptual vizual kompozisiya nümayiş etdirildi. Layihənin illüstrativ hissəsi rəssam Leyla Əliyevanın əsərləri əsasında təqdim edildi. Tədbir bədii hissə ilə davam etdi. Bu etkinlikler, bu toplantılar, fuarlar, festivaller çok kıymetli. Hem ülkeler arası işbirliğinin artması, yeni ortak yapımların üretilmesi, tarihi ortak kültür değerlerimizi anlatan yeni içeriklerin üretilmesine fayda sağlayacaktır diye düşünüyoruz. Bakıda ikinci dəfə olmaqdan məmnunam. Adət-ənənələrimiz, mədəniyyətimiz çox oxşardır. Ötən səfərimdə Xalça Muzeyini ziyarət etmişdim. Orada gördüm ki, xalçalarımızda belə bənzərlik var. Festival çərçivəsində həmçinin yaradıcı kənd sərgisi, mədəni və yaradıcı sənayelər sərgisi, O-Market film stendləri nümayiş etdirildi. Film Vaqif Mustafayevin Molla Nəsrəddin Çətin Günlərimin Dostu adlanır. Bu film Türksoyun ilk filmidir ki, Türk ölkələrini birləşdirir özündə. Filmin çəkilişi 6 Türk ölkəsində nəzərdə tutulub. Bu film dekorasiyasıdır, türmə səhnəsi gördüyünüz kimi və gördüyünüz geyimlər filmdə aktyorların əyində bəziləri köhnə geyimlərdə bərpa olunub. Məsəl üçün bunlar, bu iki geyim, digər geyimlər aktyorların əyninə uyğun tikilibdir. İlk dəfə təqdim olunan hər klikdə mədəniyyət şüarı ilə Mədəniyyət Nazirliyinin rəqəmsallaşmadan reallığa adlı layihəsi də maraqla qarşılandı. Tədbirin davamı İslam ölkələrində mədəniyyət texnologiyalarının inkişafı ilə bağlı panel sessiyalarla davam etdi. Xüsusilə süni intellekt məsələsinə toxunuldu. Özbəkistan mədəniyyət və yaradıcılıq texnologiyası sahəsində sürətlə inkişaf edir. Bizim çoxlu animasiya, oyun studiyalarımız və rəqəmsal dizayn qruplarımız var. Təcrübə mübadiləsi bizə çox şey qata bilər. Qeyd edək ki, İET Mədəniyyət Festivalı Bakı Yaradıcı Həftə 2025 dekabrın 11-nədək davam edəcək. Vüsalə Məmmədzadə, Evrin Qəhrəmanov, Fidan Mahmudova, Emin Əhmədzadə, ASTV Xəbər.